Üşüyürəm. Soydaşımın bir-birinə soyuq-soyuq baxışından üşüyürəm. Üşüyürəm zəmanənin gərdişindən. İnsanlıqdan uzaq düşən insanların bərdişindən üşüyürəm. Köklənmişəm bir yaralı seykah üstə, kaman üstə. Ruhum yanır, qan ağlayır cah ah üstə, aman üstə. Analarım balam deyib nalə çəkən fəryadından üşüyürəm. Az niyə bir varlığın oğlu ölmür? Az niyə bir meydin gətirirlər? Ölənlər aldı kasıb. Az niyə mənim kasıblarım oğlu ölür? Aylar qalırlar, gətirirlər bura. Ataların oğul deyib səssiz-səssiz ürəyinə axıtdığı dərya boyda göz yaşından üşüyürəm. Həsrətlidir ürəyimi için-için. Sızım-sızım, üşüyürəm, gör nə qədər nakam gedib oğlum, qızım. Üşüyəcəm, nə qədər ki torpaq altda yarım qalan ömür yatır. Nə qədər ki boş qanunlar, yalan vədlər millətimin başın qatır. Üşüyürəm qanunların bu tusbağa yerişindən, harınlamış məmurların məzlumlara yürüşündən, bir yetimin gözündəki o niskildən, o vəhşətdən, bir ananın səki üstdə əl açaraq yaşadığı xəcalətdən, neçə-neçə körpələrin süngülərə süpər olmuş bədənindən, bu millətin qanın içib göbək salıb, pey bağlamış qeyrətsizin boz rəngindən üşüyürəm. Rütbə tutub deyircəyli kresloda yırğalanan sərvətini, torpağını ovuc-ovuc satıb yada arxalanan o satqının xislətindən üşüyürəm. Vətənimin başı üstə dalğalanan əzəmətli bayrağımın al qanına boyandığı şəhidinə baş əyəndə üşüyürəm. Qələbəmiz sorağı ilə doğulacaq o sabahı gözləyirəm. Qalibiyyət zəfəri ilə parlayacaq o günəşi gözləyirəm. Gün gələcək, bax o səhər doğulacaq. Bax, o günəş parlayacaq. O günəşin doğuşu ilə şaxta kəsmiş bu ürəyim isinəcək. O sabahın doğuşu ilə xain izi torpağımdan silinəcək. Bax, o zaman qalaq-qalaq bu dərdlərim çözüləcək, ələnəcək. Baxın, görün, günəş çıxıb.